Hər vaxtınız xeyir olsun, əziz dəyərli xanımlar. Sizə möhtəşəm əl və bədən kremindən danışmaq istəyirəm. Almışdım, amma hələ də istifadə etməmişdim və bu gün istifadə etdim. İnanın mənə ki, bayıldım. Qoxusuna, bədənə oturuşuna, xırda o tərkibində olan zərlərə. Necə gözəldir, necə gözəldir. İnanın ki, sözlə anlatsam bitməz. Bəzən kremləri bədənə çəkəndə yapışqanlıq hissi yaradır, amma bilin ki, bu krem qəti yapışqan hissi yaratmır, anında hopur və bilirsiniz necə effekt verir? Bədənə pudra vurarsan və sonra baxanda belə hiss edirsən ki, belə sürüşkən hissi yaradır. Eynən o cür elə bir hiss yaradır. O qədər sevdim kremi. Yəni heç bədəndə hiss olunmur ki, sən bədəninə krem çəkmisən. Çox rahatladıcı bir hiss verir. Xırda belə işıqla baxanda toz kimi zərləri də var və qoxusu bilirsiniz necədir? İnanın mənə ki, elə bil sanki ətir vurmusunuz. Qoxusuna da bayıldım. Hər birinizə tövsiyə edirəm. Alın, istifadə edin, gönül rahatlığı ilə yaxınlarınıza tövsiyə edin. İnanın mənə ki, alan peşman olmayacaq. Çox gözəldir. Teksturasını çox bəyəndim. Yəni bir sözlə danış-danış bitməz. O qədər gözəl bir məhsuldur. Yəni kaş ki mən bunu öncədən istifadə edərdim. Alıb qoymuşdum, evə istifadə etmirdim. Kaş ki istifadə edərdim əvvəldən, çünki bilməzdim ki, bu qədər möhtəşəmdir. Alın, aldırın. İnanın mənə ki, peşman olmayacaqsınız. Nə aldığınıza görə, nə də satdığınıza görə.